Salam uşaqlar, növbəti sınavımızın izahlarına baxaq. Deməli, A və B natural ədədləri üçün 5A + 13B bərabərdə 56 verilib. A-nın qiymətini tapın. Burada biz fikir versək, 5-ə bölmə əlamətindən istifadə edirik. Çünki 5-i hansı ədədə vursaq, üstünə 13-ün hansı mislini gəlsək 56 eləyər. 5-ə bölmə əlamətinə görə burada sonu 0 ilə ya da 5 ilə bitən bir ədəd olmalıdır sağ tərəfdə. 13B-ni digər tərəfə keçirsək, yəni birinci suala belə yanaşsaq. 5A bərabərdir 56 çıxılsın 13B. B-nin burada əlbəttə ki 2 mislini götürmək lazımdır. Yəni 56 çıxılsın 26 olmalıdır. B-yə 2 versək. Bu da eləyəcək 30 və buradan da A-nın natural qiymətini biz tapırıq. Cavab 6-dır və B-nin başqa qiymətində bu mümkün deyil, natural qiymətində. İkinci sual. Bu tip suallardan çox işləmişik, yəni yanına K atırıq, 5K, 7K. Əkobun qiyməti eləyir 35K. Əbobda, yəni 5 ilə 7-nin əkobu 35, əbobu 1 elədiyinə görə 1K. 3-ü vururuq 35-ə eləyir 105K. Çıxılsın 4-ü K-ya vursaq 4K bərabərdir 202. Buradan nə alınır? 101K bərabərdir 202 və K bərabərdir 2. K-nı 2 tapandan sonra A-nın qiyməti 5 vur 2, B-nin qiyməti 7 vur 2. B çıxanı istəyirsə doğru cavab 4. Üçüncü suala gəlsək, A B-nin içindədir, B də C-nin içində, yəni A və B hər ikisi C-nin içinə daxildir. Onda bu çoxluğun elementlərini belə düşünmək olar. A çoxluğu 1-dən 7-yə qədərdir, B çoxluğu 1-dən 12-yə qədərdir, C çoxluğu 1-dən 14-ə qədərdir. Və kəsişmədə, A ilə B-nin kəsişməsində 1-dən 7-yə qədər olan çoxluğu 1-dən 12-yə qədər olan çoxluqla kəsişdirsək, əlbəttə ki 1-dən 7-yə qədər çıxacaq. Kəsişmədə 7 dənə, yəni kiçik olanı götürürəm. A ilə C-də 1-dən 7-yə qədər olan çoxluğu 1-dən 14-ə qədər olanla kəsişdirəndə yenə də 7 dənə olacaq. Yəni 7 element çıxacaq. Birləşmədə isə böyükləri götürüləcək. Baxın, 1-dən 7-yə qədər olan çoxluğu 1-dən 12-yə qədər olan çoxluqla birləşdirəndə B çoxluğu çıxacaq cavab 12 dənə olan. Yəni birləşmədə böyüklər, kəsişmədə kiçiklər. Qısa olaraq belə demək olar. A ilə C-nin birləşməsi də 14 dənədir. Və bunların cəmini soruşduğuna görə doğru cavab 40. Hansı ştrixlənmiş hissədir? Bu əlbəttə ki şifahi sualdır. Yəni baxın, B-nin yalnız özünə aid olan hissəsini rəngləyibsə, bu B fərqlidir. Yəni B-nin fərqli olan hissəsi A və C-nin ümumilikdə bütün hissələrindən. Yəni doğru cavab A variantıdır. A və C-nin birləşməsindən fərqini göstərir bizə. 5-ci sual kəsirlərə aid sadə bir sualdır. Yəni 5-ci sualda 1 çıx 4də 1-in qiyməti olur 4də 3. 1 çıx 5də 1-in qiyməti 5də 4. 6-da 5 və s. Ortaq məxrəc n. Bilirik ki, bu n çıxılsın 1, yəni məxrəclərini enləşdirib çıxırıq. Və bu tip misallarda yalnız istiqamət təyin eləmək kifayət edir ki, hansı istiqamətdə olanlar ixtisar gedir. Yuxarıda 3, aşağıda n, yəni doğru cavab 3 bölünsün n. 6-cı suala gəlsək, bir çən öz həcminin 65% qədər su ilə doludur. Daha 120 litrdə su əlavə edilsə 85% dolur. Yəni 65%-dən 85%-ə çıxa bilibsə bu, 20% çoxalıb da, düzdür. Həmin o 20%-i də sizə 120 litr olaraq verib. Biz də bunun 100%-ni tapırıqsa, çarpaz vurub açsaq, deməli 20x bərabərdir 120 vurulsun 100. İxtisar etsək, buradan da 120-ni 5-ə vururuq. Doğru cavab 600. 7-ci sual sadə bir sualdır. Biz burada ortada x-i götürürdük. İxtiyari üçbucaqda. Burada 9 çıx 7. 9 üstə gəl 7. Olur 2 və 16 arasında. Doğru cavab D variantı. 8-ci sual da sadə bir sualdır. Əlbəttə ki, kəsirlərin hesablanmasına aid 8-ci sualda 3,3-ü yazıram 10-da 33 vurulsun. 1,9-da 6 eləyir bu açılanda. 1,9-da 6 yazıram 9-da 15 çıxılsın 2-də 1.
Burada ixtisarlara aparsaq 3-ə ixtisar gedir 3, 11, 15-dən də onu 5-ə ixtisar eləsək 2, 3. 3-ləri ixtisar eləsəm 2-də 11-dən 2-də 1-i çıxsaq eləyir 2-də 10 və doğru cavab eləyir 5. E variantı. 9-cu sualda 4-cü dərəcədə 4-ün yerinə 2-nin kvadratı yazıram. 8-in yerinə 2-nin kubu yazıram. 8-ci dərəcədə 2-nin üstü 4 yazıram. Bərabərdir. Köklərin dərəcəsi ilə qüvvət ixtisar getsə qalır kök altında 2. Burada da elə kök altında 2. Burada biri üstə gəliydi. Bura üstə gəldi. Bu isə çıxmadı. Bir dəqiqə. Burada deməli çıxılsın. Bu da ixtisar gedir. Qalır kök altında 2 və doğru cavab olur elə kök altında 2. Doğru cavab D variantı. Sonra radiusu 10 olan bu sualın deməli şərtində belə qeyd olunur. Uşaqlar 10-cu sualda şərtdə bunu deməyə çalışır. Düzgün qeyd olunmayıb. Diametrdən bir tərəfdə uzunluqları 12 və 16 olan iki paralel diametr vətər çəkilib. Bu eyni zamanda diametrdən müxtəlif tərəflərdə deməlidir. İndi mən bunun hər iki halını göstərim sizə. Baxın, bu diametrdən bir tərəfdədir vətərlər. Radiusu bizə verib neçə? 10. Radiusu verib bizə 10. Burada çəkdiyim xəttlər, bir dəqiqə, radius burada perpendikulyardır. Daha doğrusu bu çəkdiyim xətt perpendikulyardır vətərə. Və buradan birləşdiyim xəttə eyni zamanda radiusdur. O da 10'dur. Bu da radiusdur. Digər çəkdiyim xəttə. 12 və 16-dırsa, tutan balacanı 12 götürməliyəm. Bura 6 olur. Burada 6. 10, 6. Buradan bura qədər bütövlükdə oldu 8. İndi keçdik bu aşağıdakı üçbucağa, fikir verin. Burada da mən qeyd eləyirəm. Digərini verib 16. 16-nı 2 yerə bölsək bu balacalar olur. Məsələn 8. Burada 8. 10, 8, bura olur 6. Düzbucaqlı üçbucaqdan. Və bu arada qalan hissəni soruşduğuna görə, bütöv 8'dir, bu balaca 6'dır. Buradan bura qədər olan hissə olur 2. Əgər bu bir tərəfdə yerləşsə, cavab 2 olmalıdır. Deməli, burada bir tərəfdə deyirsə, cavab 2 olmalıdır. Amma bu sualda müxtəlif tərəflərdə yerləşir deməliydi. Sualın şərtində 10-cu sualın indi belə olmalıydı. Baxın, yəni biz bu formada işləyəcəyik. Müxtəlif tərəflərdə birinci buradadır, tutalım ikinci burada. Diametri müxtəlif tərəflərində. Buradan perpendikulyarı çəkirik və radius yenə də 10'dur. Buradan da radius çəkirəm, yenə 10'dur. Balacanı götürürəm 12, kiçik vətəri 12'ni 2'yə böldüm 6, 6 və bura 16, bura olur 8. Böyük vətəri 16 götürsəm, bura 8, 8. Perpendikulyar olduğu üçün yarı bölünür. 18, burada olur 6. Pifagor üçlüydür bu. Və bütöv bunun uzunluğunu soruşursa 800'ün 6 gəlir 10 verilir. Və şərt belə olmalıydı ki, diametri müxtəlif tərəflərindən 2 paralel vətər çəkilmişdir. 11-ci suala gəlsək, deməli üçbucağın bucaqları 180 eləyir. Burada 80, 40 elədi 120. 180'dən 120'sini çıxsaq, bura qalır 60. Eyni zamanda 60, 20 elədi 80. Əlbəttə ki, burada 100 qalmalıdır ki, bu x bucağına da 100 qalmalıdır ki, üçü bir yerdə 180 eləsin. Doğru cavab D variantı. Gəlsək 12-ci suala. Bura fikir verin. A-nın qabağına A yaza bilərəm. B-nin qabağına B, C-nin də qabağına C yazsam, nə yaranır burada? Deməli, tam bucaq yaranır. Bütöv baxın, tam bucaq. Yəni, orada 2 dənə A var. 12-ci sual. 2 dənə B var şəkildə. 2 dənə də C var. Eləyir 360. Və bizdən də verilən burada 2A var. Yerlərini dəyişirəm sadəcə. 2C var. Bir dənə də B var. 280 eləyir. Gəlin bunları biz tərəf-tərəf elə çıxaq. Heç bir əvəzləmə aparmıram. Elə 2A 2C gedir. Qalır 2B'dən də B-ni çıxıram. B bərabər 80 dərəcə. 360'dan da 280 çıxdım. Doğru cavab C variantı. 13-cü sual rahat bir sualdır. Kökün altındakı biz bilirik ki, müsbət olmalıdır. Böyük bərabər 0.
Buradan da olur A kiçik bərabərdir 9. Eyni qayda ilə burada A böyük bərabərdir 5. 5-dən böyük bərabər 9-dan kiçik bərabər hansı qiymətlərdir? 5, 6, 7, 8, 9 neçə qiymət oldu? 5 dənə. Cüt dərəcəli kökün altında, yəni mənfi olmur. Onun cavabı mənfi də çıxmır. 14-cü suala gəlsək, 14-cü sualda deməli 14-cü sualda əvvəlcə A-nı kvadrata qaldıracağam. Buradakı kök gedəcək. Bax, kvadrata qaldıranda bu kök gedir. Olur 2 üstəgəl kök altında 5. Və bu kök altında 20-ni 2 kökdə 5 kimi yaza bilərəm, düzdür? Yəni mən burada bu kökdə 5-in qabağında 2 yaratmalıyamsa, hər iki tərəfini 2-yə vuracam. Bunu 2-yə vursan olur 4 üstəgəl 2 dənə kök altında 5. Və son 2 kökdə 5-i axtarırdım mən. Elə bunu axtarırıq da. Bu 4-ü atmalıyıq digər tərəfə. Yazıram 2A-nın kvadratı çıxılsın 4. Bərabərdir 2 kökdə 5-ə. Elə bunu axtarırıq da 2A kvadratı çıxılsın 4 doğru cavab. 15-ci sual düstura əsaslanan sualdır. Deməli, düz xətt üzərində parça sayı 15-ci sualda n vurulsun, n çıxılsın 1 bölünsün 2-dir. Yəni 8 vurulsun 7 bölünsün 2. Bizə n-i 8 verir. Oldu 28 dənə. Bu oldu parça sayı. Bir də şua sayı var. Şua açında düsturumuz 2n-dir. 2-ni 8-ə vurursan eləyir 16. Və bizdən birincinin ikinciyə olan faiz nisbətini istəyir. Neçə faiz çoxdur deyir. Birinci ikincidən. 4-ə ixtisar getdi. 4-də 7 də eləyir 175 faiz. Burada neçə faiz çox olur? Əlbəttə ki, 75 faiz. Doğru cavab A variantı. Növbəti, burada bir şey qeyd eləyək ki, deməli, verilən düsturlar bizim üçün düz xətt üzərində olan üçündür. Əgər parça üzərində desə, parçanın hər iki tərəfdən məhdud olduğu üçün buradakı n-in üstünə 2-ni gəlmək lazımdır. 16-cı sualda hər ikisi 3-ə bölünür. Hər ikisi 3-ə bölünürsə, n-ə ən kiçik natural qiymət deyirsə, məsələn 1 yoxlayıram, ən kiçik natural qiymət. 5 vur 1 üstəyə 8 görürük ki, 3-ə bölünmür, 13 eləyir. 1 ödəmədiyi üçün, məsələn 2 yoxlayanda artıq görünür ki, 18, burada ödəyir. 1 buranı ödəyirdi, ikinci tərəfi ödəmirdi. Ona görə 1-i götürmürəm. Doğru cavab 2-dir. Burada söhbət n-in natural olmasından gedir. Yəni, bu ifadə mənfi alına bilər. Mənfi alınsa da 3-ə bölünür. Söhbət n-in natural qiymətindən getdiyinə görə doğru cavab 2-dir. 17-ci suala gəlsək, deməli, 4-cü dərəcədə bunları bir kökün altında vurmaq olar bir-birinə. 4 çıxılsın 2 kökdə 3. Bu da 4 üstəgəl 2 kökdə 3. Aşağıda da kök altında 2-ni yazıram, bərabərdir. 4-cü dərəcədə müxtəsərlə 16 çıx 12 deməkdir bura. Aşağıda da kök altında 2 var. Bu eləyir 4-cü dərəcədə 4. Bu da kök altında. Bu 2-dir hal-hazırda burada. Bir dənə 2-yə vuraq. Bunu da üstünə 2 gətirək. 4-cü dərəcədə 4 eləyir. Eyni qayda ilə bunu da dərəcəsini aşağı sala bilərdiniz. Yəni doğru cavab 1-dir. Sonra tənliyi həll edin. Gəlin burada başlayaq tənliyi hər iki tərəfini kvadrata qaldırıb həll eləməyə. Deməli, olur x üstəgəl 1, üstəgəl x çıx 7, çıxılsın 2 kök altından. Bunu müxtəsərlə açırıq əlbəttə ki. X üstəgəl 1-i vururuq x çıx 7-yə, bərabərdir 4. Burada alınır 2x, x-nə x topladım. Çıxılsın 6 var, mənfi 7, 1. Bir də çıxılsın 4 yazıram. Bu 4-ü gətirdim bu tərəfə. Bunu keçirdirəm sağ tərəfə, müsbətləşir əmsalı. X üstəgəl 1 və x çıxılsın 7. Burada nə alınır? 2, x çıx 10 qalır. X çıxılsın 5 mötərizdə yazıram. Bərabərdir. 2 vurulsun kök altında. X üstəgəl 1, x çıxılsın 7. Qeyd etdik. Davamını buradan yazın bir dəqiqə. Əslində şifahi baxan kimi x-in qiymətini tapmaq olur, amma
açıq sual olduğuna görə həllini mütləq qeyd edirik. Deməli, ikiləri ixtisar elədik. Nə qaldı burada? İkiləri ixtisar elədik. Nə qaldı? Və hər iki tərəfi bir dənə kvadrata qaldıraq. Sonra yazaq. X kvadrat çıxılsın 10x üstə gəl 25 bərabərdir. Burada kvadrata qaldıranda kök gedir və onu vurub açıram. X kvadrat çıx 7x üstə gəl x çıx 7. X kvadratları hər iki tərəfdən islah olur. Qalır mənfi 10x üstə gəl 6x. Burada mənfi 6'dır. O tərəfə keçir müsbət 6. Mənfi 32. Mənfi 4x bərabərdir. Mənfi 32'yə. X də bərabərdir 8'ə. Cavab 8. Tənliyi həll edirəm. Burada sadəcə x-in kubu çıxılsın 5x-in kvadratı üstə gəl 4x bərabər 0 yazsam, x-i çıxarsam mötərizənin xaricinə x kvadrat çıx 5x üstə gəl 4 bərabər 0 yazsam və birinci kökünü buradan 0 qəbul edirik. İkincini də vuruqlarına ayırmayıb heç Viye teoremi ilə yazsam x bu 1 olsun, x2 bərabərdir, x3 bərabərdir. Toplayanda 5, vuranda 4 Viye teoremi ilə 1 və 4 əlbəttə ki. Böyük kökünü istədiyinə görə doğru cavab 4. 20-ci sualda bu qövsün deməli cəminin yarısı buradakı bucaqları verir çevrədəki qaydaya əsasən. Yəni bunu 2-yə bölsən 240 bölünsün ki, bura eləyir 120 dərəcə. Bura elədi 120. Və biz bu bucağı axtarırıq. Bucaq ABD-ni istəyir. ABD. 180-dən 3 bucağın bucaqları deməli 180 elədiyinə görə 120-ni çıxıram. Bölürəm 2-yə. Bu tərəflər bir-birinə bərabərdir. 180-dən 120-ni çıxdıq. 62-yə böldük. 30. Burada 30. Bucaq ABD-ni istədiyinə görə bizdən elə cavab 30 dərəcə. Vəssalam. Aha, növbəti. Başqa cürdə tapmaq olardı bunu. Bu üsuldan hesabladıq. 21-ci suala gəlsək, burada düzbucaqlı 3 bucağı qeyd edirəm. Və bucaqlarından biri 30-dursa, burada 60 olur. Məsələn, bura 2A yazsam, 30 dərəcəli bucaq qarşısındakı katet hipotenuzun yarısıdır. 60 dərəcəli bucaq qarşısındakı katet digər katetin kökdə 3 mislidir. Katetlərin fərqi deyirsə, böyük katetdən, yəni A kökdə 3-dən çıxıram A-nı. Bu 75'in yerinə kök altında 25 vur 3 düşünsək, 5 kökdə 3 eləyir də. 5 kökdə 3 çıxılsın 5. Burada A-nı çıxardanda mötərizənin xaricinə kökdə 3 çıx 1. 5'i də çıxardanda qalır kökdə 3 çıx 1. Kökdə 3 çıx 1'ləri aparsaq A bərabərdir 5. Hipotenuzu istədiyinə görə 2A-dır da. 2-ni vurursan 5'ə cavab eləyir 10. Yəni sualın doğru cavabı 10. Gəlsək 22-25 burada ətraflı yazılmalıdır. Və burada bizə verilib kvadrat tənlik. Burada qeyd edirəm x1 üstə gəl x2 bərabərdir. Mənfi b bölünsün 9. Əmsala bölürük. Bir də x1 x2 bərabərdir. 2 bölünsün 9. Və köklərinin x1 bərabərdir 1'i k, x2 bərabərdir 2k. Çünki 2 dəfə böyükdür də, nisbəti 2 eləyirsə, biri o birisindən 2 dəfə böyükdür. İndi yazıram x1 üstə gəl x2 bərabərdir. Burada əlbəttə ki 3k eləyir. Toplayanda bərabər eləyəcəm buna. Bir dəfə də x1, x2 bərabərdir. Vuranda bir-birinə 2k'nın kvadratı bərabərdir. 2 bölünsün 9'dur. 2'ləri ixtisar eləsən, k bərabərdir. Müsbət mənfi, şərt vermədiyinə görə ödəyir yəni. K'nın müsbət və ya mənfi qiyməti üçün heç bir şərt verməyib. Ona görə 3'də 1 yazıram. Hər iki hala baxacağıq da bir sözlə. Bu bərabərdir. Mənfi b bölünsün 9'a. Birinci halda k'ya müsbət 3'də 1 qoyuram. 3'də 1'dirsə əgər gətirib yerinə yazanda 3 vur 3'də 1 eləyir 1. Bərabərdir mənfi b böl 9. Buradan b bərabərdir mənfi 9'a. Çarpaz vururuq. İkinci halda k'ya mənfi 3'də 1 verirəmsə b olacaq müsbət 9. Mənfi 9 və müsbət 9 hər ikisi sualın şərtini ödəyir.
Növbəti suala baxsaq, B üstəgəl 1 böl B. Bu 2,5'i 2,2'də 1 şəklində yazsaq əgər, 2,2'də 1 şəklində yazsaq, tam və kəsrin arasındakı ədədin, işarənin deməli toplamı olduğunu bilirik. Yazılmayan işarənin. Riyaziyyatda bütün yazılmayan işarələr vurmadır, amma tamla kəsrin arasındakı yazılmayan işarə toplamadır. Burada B-nin qiyməti ya 2'dir, ya da 2'də 1'dir. Bu şərtə görə əlbəttə ki, B bərabərdir, 2'də 1 olmalıdır. 2 olmayacaq. Və 2'də 1 çıxılsın, 1 bölünsün 2'də 1. Bu deyilir 2'də 1 çıxılsın 2. O da -1,5. Doğru cavab -1,5. 20% endirim görən kimi biz burada yazırıq 80%. Yəni 80% ilə satılıb da, mal belə deyək. 80% qəbul edirik. Və 15% endirim də görən kimi 85 yazırıq. 85%. Yəni bir sözlə 80'in 85%'ni hesablayaq, qısa yolla getsək. Bunları 20'yə ixtisar eləsəm 4, 5. Bunları da ixtisar eləsəm 17'ni də 4'ə vuranda 68. Malın ilkin qiyməti 100% idi. Oldu 68%. Burada deməli nə var? 32% endirim var. Növbəti deməli bir üçbucaq çəkirik. Bərabər yanlı üçbucaq şərtdə verilənə görə. AC oturacağın uzunluğu 32'dir. Medianların kəsişmə nöqtəsi deyirsə, medianın birini çəkirəm. Bərabər yanlı olduğu üçün eyni zamanda hündürlükdür. Medianların kəsişmə nöqtəsi təpədən başlayaraq 2'nin 1'ə nisbətində bölünür. Bura 4'dürsə, bura olur 8. Təpəyə qədər olan hissəyə 2 pay, tərəfə qədər olan hissəyə 1 pay düşür. Və oturacağı 32 olduğuna görə 2 yerə bölür median onu, 16, 16. İndi bu üçbucağa bir dənə Pifaqor tətbiq eləsək, bura bütöv 12, 16. 12'nin kvadratı üstəgəl 16'nın kvadratı. Eləyir 20'nin kvadratı. Yəni yan tərəflərin də 20, 20. Və üçbucağın perimetrini istədiyinə görə 20, 20, o da 32. 20, 20 və 16, 16, 32 idi də bura. Topladıq bunları, perimetrdə eləyir 72. Bu qədər.